Bu şəhid ailələrinin qeyd elədiyiniz kimi bir qrup ki şəhid ailələri var, narazı şəhid ailələridir. Onlar haqlarını tələb eləmək üçün, belə deyək də, adiyyatlı orqanların qarşısına gedirlər. Düzdür, demirəm ki, düz eləmirlər. Onlar haqlarını tələb eləmək üçün bir getməlidirlər, bir onlara lazım olan cavabı almalıdırlar. Amma yenə deyirəm, bu prezidentimiz sağ olsun ki, belə bir fərman verdi və bu fərmandan da hamıya şamil olunmalıdır. Sadəcə olaraq aralarında bəzi belə söhbətlər gedir. Düzdür, mən ora getmirəm axır vaxtlar. Yəni vaxtım yoxdur, imkan yoxdur, amma ailələr yığılırlar, gedirlər sosial şəbəkələrdə, mən də izləyirəm, məlumatım var. Sadəcə olaraq məsələ o yerdədir ki, bunların adlarının o belə deyək də bir dəfəlik ödəmədə adlarının çıxmaması bunları çox narahat edir. Belə deyək də, bu prezidentin verdiyi fərmandan sonra bir şəhid ailələri gedir aidiyyatlı orqanlara, Əmək və Əhali Müdafiəsi Nazirliyinə və o saytda yoxlayırlar adların 2900 nəfərin adı alanlar siyasında çıxır. 2900 nəfər, bu böyük rəqəmdir. Hansı ki, o ailələr 20 ildir bu fərmanı gözləyirdilər, 20 ildir bu 11 min manatın onlara çatacaq günü gözləyirdilər və hamısı da hər alara ki, borçları var idi, banklara mı deyim, nə bilim, ailə daxilimi deyim, hamı gözləyirdi ki, bu pulları verirlər, onlar da o məsrəflərinə xərç deyər. Amma birdən-birə 2900 nəfərin adı alınanlar siyasındadır və bu da, belə deyək də, haqlı bir narazılığa səbəb oldu. Ailələr bunun üçün, belə deyək də, yığılırlar, haqlarını tələb edirlər. Amma onlara doğru cavab hələ ki verilmir. Milli Məclisin qabağında aksiya olundu, prezident aparatının qabağında. Sizcə belə böyük bir qurumların qarşısında aksiya keçirəndən sonra niyə məsələ tam olaraq vaxtında həll olunmur? Yəni bu qədər uzanır. Məsələ belə deyək də, böyük bir məsələdir. Çoxdan yığılıb qalan bir məsələdir və bunun da həll olunması əgər 20 ildə gözlənilən bir şey bu gün belə deyək də gündəmə gəlibsə, sizin sualınız onda belə çıxır ki, çox üzr istəyirəm. Yəni belə tez həll oluna bilməz. Ona görə ki, necə həll oluna bilər? Söhbət 5 minən 6 min şəhid ailəsindən gedir. Bir dəfəlik ödəmə portalında çox maraqlı bir nəticə var. 1100 nəfərin adı almaq hüququ vardır, belə deyək də, yazılıb ki, fakt onlar almalıdırlar. Sadəcə olaraq onların da adına vərəsəlik çıxıb. Vərəsəlik açılıbsa, deyirlər, əgər vərəsəlik açılıbsa, o pulu almışsınız. Sadəcə olaraq biz, belə deyək də, vərəsə açılmağı, şəhid ailəsinin adına vərəsə açılmağı bu pulun verilməsi demək deyil. Belə də indi aidiyyatlı orqanlar öz işlərini görürlər.